Hər birini salamlayıram, mən 11-ci siniflər. Bu videoda sizlərə dərslərim barədə məlumat verəcəm və bildirmək istəyirəm ki, artıq bir həftəyə dərslərimiz başlayacaq inşallah. Bir həftədən sonra artıq həm əyani şəkildə, həm onlayn şəkildə dərslərimiz başlayacaqdır. Onlayn şəkildə demək olar ki, artıq çox məhdud sayda şagird üçün yer qalıbdır. Yəni onlayn şəkildə yenə təkrarlayıram, çox məhdud sayda yer qalıbdır. Əyani şəkildə isə əgər vaxtlar indən düz gəlməsini istəyirsinizsə, yəni sonradan vaxtlarınızın problem olmamağını istəyirsinizsə, indidən, yəni təbii ki, mənim dərslərimdə iştirak etmək istəyənlər indən müraciət etsinlər ki, vaxtları müəyyənləşdirək. Çünki 2-3 günə artıq vaxtları təyin edəcəm, həm əyani şəkildə, həm onlayn şəkildə. İmtahan edəcəm, səviyyələrə görə qruplara böləcəm şagirdləri. Odur ki, mənim dərslərimdə iştirak etmək istəyirsinizsə, bu nömrənin WhatsApp-ına yazıb ətraflı məlumatı əldə edin və dərslərdə iştirak etmək istəyənlər də buyurub iştirak etsinlər. Yeni təkrarlayıram, onlayn şəkildə artıq mənim yerim çox az qalıb, çünki çox qrup götürməyəcəm, 3-4 qrup götürəcəm onlayn şəkildə, ona görə yerlər çox az saydadır. Əyani şəkildə də eləcə. Qoşulmaq istəyənlər bu nömrə yazsınlar. Bir şey də xatırladım ki, sizlərə onlayn şəkildə bizim yayda davam edən 2 qrupumuz var idi, yəni mayda başlamışdıq. Həmin qruplarla artıq gəlib çıxmışıq təniklər sisteminə, yəni təniklər sistemindəyik. Həndəsədənsə 3 uzaqlardayıq. Əgər bu mövzulardan davam eləmək istəyənlər varsa, həmin qruplarda 3-4 nəfərlik yer var. Əgər buradan davam etmək, yəni birinci hissəni belə deyək də, sonlarından davam etmək istəyən şagirdlər də varsa, həmin qruplara qoşulub davam edə bilərlər, yəni o qruplarda da 3-4 nəfərlik yer vardır. Bunu da məlumat verdim sizə. Eləcə də bu videonu bəlkə də 9-cu siniflərdə izləyir, 9-lar da izləyirsə, 9-lar üçün isə yalnız bir qrup, əyani bir qrup onlayn götürəcəm. Çox az götürəcəm də bir qrup cəmi, əyani bir qrup onlayn yer olmayacaq, yəni bir müddət sonra. Əgər mənim dərslərimdə iştirak etmək istəyirsinizsə, əziz 9-lar siz də bu nömrəyə yazın. Yəni buradan məlumat verdim ki, kimlər əgər mənim dərslərimdə iştirak etmək istəyirsə, gecikmədən yazsınlar, məlumat alsınlar və qoşulmaq istəyənlər qoşulsunlar ki, sonra yer olmayanda deməsinlər ki, niyə yer yoxdur. Bu belə. Sonra digər fənlərdən də artıq bizim Azərbaycan dilindən də, deməli fizikadan da, kimyadan da, ingilis dilindən də, mükəmməl müəllimlərindən dərslərimiz inşallah onların da cədvəlləri 2-3 günə müəyyənləşib başlayacaq. Yəni onların da dərslərində iştirak etmək istəyirsinizsə, yenə də yazıb iştirak edə bilərsiniz. Bu qədər, yəni bu videoda məlumat xarakterli idi. Bundan sonraki videoda isə maraqlı bir buraxılış sualları izah edəcəm. Onu da izləyərsiniz. Kanala abunə olub, rəy yazmağı unutmayın. Sağ olun.